Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz Facebook izləyiciləri. Biraz bir vaxt sizlə bir mövzu barədə danışmaq istəyirəm. Dünən Milli Şura və digər müxalifət partiyalar birgə miting keçirdilər. Mitingin videoların və miting barədə reportajları siz hamınız izləmişsiniz. Amma mən indi miting barədə danışmayacağım. Mitingə hakimiyyətin reaksiyası barədə danışacağım. Məlumat verim ki, miting ərəfəsində polis 6 Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalını həbs eləyib, onlara ay yarımlıq inzibati cəza veriblər və hər aksiya vaxtı demək olar ki, bu proses təkrarlanır, xüsusən mitingin təşkilatçılığında fəal edən cəbhəçiləri həbs eləyirlər. Bəzilərini işdən çıxarırlar. Biz mitingin kəmiyyət və keyfiyyətini gördük. Əlbəttə ki, Azərbaycanda şərait o qədər ağırdır. Ölkədə azadlıqlar o qədər məhdudlaşıb ki, bu gün meydanda hətta 10 nəfər ehtiraz edirsə, İlham Əliyev və onun sisteminə xalqın ehtiraz səsini ucaldırsa, bu təqdirə layiq haldır, qiymətli haldır. Düşünün ki, Türkmənistanda, Özbəkistanda, Şimali Koreyada 5 nəfər çıxıb rejimi ifşa edən çıxış eləsə, biz ona necə yanaşa bilərik? Əlbəttə ki, təqdir eləyəcəyik, qəhrəman sayacaq və bizim ölkəmiz də onlandır. Sadəcə olaraq, insan özü ilə bağlı məsələləri biraz gec qiymətləndirir. Biraz gərək kənardan baxasan, insan özünə necə kənardan baxanda dəqiq qiymət verə bilir. Biz də Azərbaycanlılar da hələ ölkədəki vəziyyətin necə ağır olduğunu dərk eləyə bilmirik. Yəni, onu hiss eləyə bilmirik ki, ölkədə vəziyyət necə ağırdır. Xülasə, yəni, meydanda kifayət qədər adam var idi, lakin bu ehtiraz, bu miting, gəlin razılaşaq ki, Azərbaycandakı bu əzazi sistemi dəyişməyə bəs eləmir. Hətta onun iki qatı da bəs eləmir ki, Azərbaycanda real köklü dəyişikliklər olsun və Azərbaycanda islahatlar başlasın, cəmiyyətimiz xoşbəxtliyə qovuşsun. Belə onun halda sual yaranır. Madam ki, müxalifətin kifayət qədər ağıllı, ağlabatan və kifayət qədər düşünülmüş çağırışlarına rəğmən meydana bu qədər insan çıxır və müxalif partiyaların, məsələn, mən Xalq Cəbhəsi partiyasını təmsil edirəm, bizim partiyanın 2006-cı ildən qərargahı yoxdur. Müxalif partiyaların fəaliyyətinə heç bir imkan verilmir. Ölkədə azad söz deyən bütün media, çap mediyası ləğv edilib, onlar nəşrinə qadağa qoyulub. Ölkədə həqiqəti deyən bircə belə televiziya yoxdur. İnsanların sərbəst toplaşıb öz fikirlərini azad şəkildə dilə gətirməsi üçün mühit yoxdur. Müxalif partiyaların yerli strukturları darmadağın edilib. Bəs belə olan halda hakimiyyətin bu qəzəbi nədir? Niyə görə o repressiyaların hələ də dayandırmır? Madam ki, müxalifətin qarşısındakı, iqtidarın qarşısındakı üzr istəyirəm, təşkilati qüvvə, yəni müxalifət bu qədər zəifdir, bəs nədən hər gün repressiyalar həyata keçirilir, cəhbəçiləri həbs edirlər, bir neçə gün bundan əvvəl Müsəlman Birliyi Hərəkatının fəallarından olan Əhsən və 7 ilə qədər iş verdilər. Yəni, nədir bunun kökü? Yəni, düşünə bilirsinizmi? Yəni, qarşındakı struktur kifayət qədər zəifdir, amma sən onu yenə də əzməkdən əl çəkmirsən. Axı, bu əzmək hökumətə də baş uzalığı gətirmir. Onu da tənə obyekt eləyir. Dünyanın hər yerində buna görə İlham Əliyevə diktator deyirlər, qəddar deyirlər. Azərbaycan hakimiyyəti buna görə müxtəlif hesabatlara düşür. Nə ehtiyac var? Yəni, bir özümüzü qoyaq iraq olsun hakimiyyətdəkilərin yerinə bir anlıq fikirləşək ki, müxalif insanlara qarşı bu repressiyaların anlamı nədir? Nə vadər eləyir Azərbaycan hakimiyyətin ki, öz müxaliflərinə qarşı belə repressiv metod seçir, onları işdən çıxardır, həbsə atır və s. Hər birinizi salamlayıram dostlar, bütün yazdıqlarınızı izləyirəm, sadəcə imkan verin. Fikrimi bildirim, ondan sonra sizin də fikirləriniz olarsa, məmnuniyyətlə onları cavablamağa hazıram. Məsələ ondan ibarətdir ki, əziz dostlar,
İlham Əliyev hakimiyyətə gələndən bəri, 2003-dən bəri heç özü də gizlətmirdi ki, o yaxın müddətdə Azərbaycanda müxalifətin varlığına son qoyacaq. Yəni bütün hökumət resursların səfərbər elədi ki, Azərbaycanda müxalif partiyaları sıradan çıxarsın. Amma buna tam nail ola bilmədi. Nail olduqları oldu ki, bəli, şəxsən bizim partiyanı qərargahsız qoydular. Sədrimizin ölkədən çıxışına uzun müddətdir, 10 ildən artıqdır qadağa qoyulub. Üzvlərimizi zindanlara saldılar, bəzilərini qorxutdular, bəzilərini satın aldılar. Beləliklə, Azərbaycanda bəzi müxalif partiyalar ümumiyyətlə yoxa çıxdı, təslim oldular. Mövcud olanlarsa imkanları çox zəiflədi. Amma bunun əvəzində İlham Əliyev ipə sapa yatmayan, görünməyən çox ciddi müxaliflik qazandı, müxaliflərin qazandı. O müxalif xalqdır, insanlardır. Yəni, belə bir söz var, müqəddəs yer boş qalmır. İlham Əliyev və onun hökuməti düşündü ki, müxalif partiyaları sıradan çıxartmaqla rahatlıq əldə eləyəcək, amma müxalif partiyaların yerinə xalqın müxalifliyini qazandılar. Yəni, bugün Azərbaycan xalqı heç zaman olmayan kimi onu idarə eləyənlərə qarşı müxalif mövqü tutub. Azərbaycan xalqı qat-qat müxalifdir, məqam gözləyir, fürsət gözləyir, an gözləyir ki, öz müxalifliyin ifadə eləsinlər. Yəni, Azərbaycan hakimiyyətinin də narahatçılığı ondan ibarətdir ki, onların əlində bizdən də çoxlu informasiyalar var, kəşfiyyat məlumatları var ki, xalq bu rejimlə hədsiz dərəcədə narazıdır, xalq bu rejimlə hesablaşmaq üçün məqam fürsət gözləyir. Ona görə onlar belə represiyaları müxalif strukturlara qarşı edirlər. Çünki bizim bəzilərimiz buna şübhə eləsə də, Azərbaycan hakimiyyəti şübhə eləmir ki, xalqın körkörənə hərəkəti uzaqbaşı üsyanla nəticələnir və üsyanları yatırtmaq çox asan da olur. Amma o üsyanların məhvərində hər hansı bir təşkilat duranda, strukturlaşmış bir qurumlar duranda həmin üsyanlar inqilabı nəticələr verir və insanlar, ehtiraz edən insanlar öz məqsədlərinə çatır. Və bu, bugünkü narahatçılıq, represiyalar, ara verməyən represiyaların məqsəd məramı ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti istəyir ki, ortada bir dənə də olsun, hətta ən zəif formada müxalif təşkilatlar, müxalif strukturlar qalmasın. Çünki o müxalif strukturlar qalacağı halda xalqın bir gün ictimai siyasi fəal prosesə qoşulduğu anda o hərəkatlar, o partiyalar öz güclərin 1-100 artıracaq, daha gücləşəcək və prosesi idarə edəcək. Buna görə də hökumət narahatdır, müxalifətə qarşı represiyalar həyata keçirir. Belə olan halda bəs bizim sıravi insanların missiyası, vəzifəsi nədən ibarət olmalıdır? Çox sadə, əgər biz doğrudan da təngə gəlmişiksə, doğrudan da bugün Azərbaycanda hüquqsuzluğun, özbaşınalığın, dolanışığın çətinliyi bizi narahat edirsə, həyatımızı zəhərə döndərirsə, başa düşməliyik ki, bunun qurtuluşu təşkilatlanan başqa bir şey deyil. Təşkilatlanmadan, təşkilata çevrilmədən, struktur yaratmadan heç bir diktatoranı, heç bir avtoritar rejimi, heç bir sistemi dəyişmək mümkün deyil. Ona görə mən növbəti dəfə bu çıxışımda sizin hər birinizi təşkilatlanmağa, Azərbaycanda olan siyasi partiyalara, qüvvələrə qoşulmağa dəvət edirəm. Seçiminiz edin. Ola bilər ki, bu partiyaları, bu təşkilatları bəyənməyə bilərsiniz, amma ruhən, mahiyyətcə müxalifsiniz. Onda imkanınız var ki, 7 nəfər, 10 nəfər, 100 nəfər, 50 nəfər bir fikir birliyi yaratsın, bir təşkilat yaratsın və öz töhfələrin Azərbaycanın demokratik istiqamətdə, dinc yoluna, sivil yoluna dəyişməsinə töhfəsini versin. Çox sağ olun dostlar, bir daha hamınızı salamlayıram, təşəkkür edirəm. Növbəti görüşlərdə söhbətləşənə qədər. Sağlıqla qalın.